Azərbaycandan icazə almadan işğal altındakı Qarabağa gedən və barələrində Azərbaycanda cinayət işi açılan türkiyəli jurnalist və alimlər Ali Bayramoğlu, Said Çetinoğlu, Erol Katırcıoğlu və Ufuk Uras Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlunun mövzula əlaqədar şərh verməsindən sonra bəyanatla çıxış ediblər. Onlar deyiblər ki, Türkiyənin Xarici İşlər Naziri hazırladıqları məktuba peşmanıq, üzr istəyirik kimi ifadələr əlavə etmək istəsə də, onlar buna qarşı çıxıblar, çünki peşman deyirlər. Bundan başqa, Xarici İşlər Naziri Mövlüt Çavuşoğluna güya zəng edərək Qarabağa səfər etməkləri ilə bağlı peşmançılıq hissi keçirmələri də yalandır. Bayramoğlu, Çetinoğlu, Qatırcıoğlu və Urasın imzası ilə yayılan bəyanatda belə deyilir. Azərbaycan rəsmi qurumlarının Ədliyyə Nazirliyinə beynəlxalq sazişlər çərçivəsində istintaqa cavab vermişik. Bundan başqa Qarabağa getməyimizlə bağlı Türkiyədə bizə qarşı hər hansı bir cinayət işi və ya istintaq prosesindən söhbət gedə bilməz. Azərbaycandan bizi həbs olunmağımız və Azərbaycana verilmə tələbi cəhdi olduğuna görə Xarici İşlər Naziri Mövlüt Çavuşoğluna bu dövlətin vətəndaşı olduğumuz üçün hüquqlarımızın qorunmasını tələb etdik. Onun xarici ilə də Azərbaycan hakimiyyətinə Qarabağa təşkil etdiyimiz səfərin səbəblərini şərh etdiyimiz bir məktub yazdıq. Nazir Çavuşoğlu bu məktuba peşmançılıq və ya üzr istəmə kimi sözləri əlavə etməyimizi istəsə də, onun bu istəyini rədd etdik. Qeyd edək ki, bu ilin sentyabr ayında Türkiyədən hakimiyyət dairələrinə yaxın tanınmış 4 jurnalist Ali Bayramoğlu, Said Çetinoğlu, Erol Katırcıoğlu və Ufuk Uraz işğal altındakı Dağlıq Qarabağa səfərə getmiş, Qarabağda olarkən və qayıtdıqdan sonra Türkiyədə Azərbaycana qarşı fikirlər səsləndirmişdilər. Azərbaycanda bu şəxslər haqqında cinayət işi açılsa da, Türkiyənin rəsmi qurumları məsələ ilə bağlı hələ də susurlar. Hörmətli Maraqlı TV izləyiciləri, dəyərli vaxtınızı ayıraraq video baxdığınız üçün sizə təşəkkür edirik. Videolar haqqında fikirlərinizi bizimlə bölüşməyi, kanalımıza abunə olaraq abunə düyməsi yanındakı zınqrov düyməsini tıklamağı sizdən xahiş edirik. Bununla siz eyni zamanda öz kanalınızı dəstəkləmiş olursunuz, çünki Maraqlı TV həm də sizin kanalınızdır.